Salam hörmətli izləyicilər, video keçməzdən və kanalımıza keçib abunə olmağı, video bəyənməyi və şərh etməyi unutmayın. Məhəmmədli qəsəbəsində magistral yola 20 metr məsafədə 3 sotda 17 daş kürsülü, 4 otaqlı, 6 qarajlı, tam təmirli, gözəl həyət evi satışa çıxarılıbdır. Bu evimizin xarici görünüşüdür. Evimizin əlavə kəmət otaqları da var. Həyətidir. Həyətində əlavə əkin sahəsi yer də ayrılıbdır. Qaz, su, işıq daimidir. Kanalizasiya mərkəzidir. Evimiz tam təmirlidir, gir yaşı evdir. Xarici görünüşünü bir daha belə göstərim. Evimizin ətrafına fırlanmaq mümkündür. Həyətini bir daha belə göstərim. Çöl qapılar yalnız qapılardır. Bu evimizin ətrafıdır. Xarici görünüşünü bir daha belə göstərim sizlər üçün. Bu evin qarajıdır. Həyətinə rahat 5-6 maşın daxil olur. Bu evimizin kömək otaqlarıdır. Bu evimizin kömək otaqlarıdır. Ara kəsmələri qoşa daşdır. Baxın. Qaraj açılır dəhlizdən. Əlavə də bir sanitar qovşağı burada hazırlanıbdır. Çox gözəl dizayn olunubdur. Bu evimizin qırağıdır. Ətrafı belə deyək. Həyətidir. Xarici görünüşü bir daha belə göstərim. Çox gözəl dizayn olunubdur. İndi qalxaq ikinci mərtəbəyə. Həyəti bir daha belə göstərim sizə. Evimiz magistral yola və marşrut yoluna 20 metr məsafədə yerləşir. Bu evimizin dəhlizidir. Evimiz 3 yataq otağı, qonaq otağı, mətbəx və sanitar qovşağından ibarətdir. İkinci mərtəbəsi. Evimizin kom xəttləri çəkilibdir. Bu evimizin mətbəxidir. Bu evimizin birinci yataq otağıdır. Onu da qeyd edim ki, evin kvadratı 180 kvadratdır. Sənədi qupcadır, ipoteka yararlıdır. Bu evimizin ikinci yataq otağıdır. Tam təmirlidir, gir yaşı evdir. Bu evimizin üçüncü yataq otağıdır. Bu evimizin sanitar qovşağıdır. Duş kabini üçün də yerdə hazırlanıbdır. Bu evimizin qonaq otağıdır. Qonaq otağından da həmçinin həyəti görmək mümkündür. Bir daha qeyd edim, evimizin sənədi paket qopcadır, ipoteka yararlıdır. Hörmətli izləyicilər, bir daha qeyd edim. Məhəmmədli qəsəbəsində magistral yolunun və marşrut yolunun 20 metr məsafədə 3 sotda 17 daş kürsülü, 4 otaqlı, 6 qarajlı gözəl həyət evi satışa çıxarılıbdır. Bu evimizin xarici görünüşüdür. Evimizin əlavə köməkçi otaqları da var. Ətraf yaşayışdır. Qazı su işığı daimidir. Kombi xəttləri çəkilibdir. Kanalizasiya mərkəzidir. Evimizin sənədi paket qupcadır, ipoteka yararlıdır. Kvadrat 180 kvadratdır. Evimizin qiyməti 139 min manatdır. Real alıcıya qiymətdə endirim olunacaq. Evlə bağlı ətraflı məlumat üçün əlaqə nömrəsi qeyd olunubdur. Zəng edib maraqlana bilərsiniz. Diqqətiniz üçün çox sağ olun.